Deməli, çöldə olan belə bir soba var. Bu yalnız qızartmalara istifadə olunan sobadır. Çöldə qalır bu və hal-hazırda mən bunu sizin gözünüzün qarşısında test edəcəm ki, nə qızdırmamışam, nə bir şey, sadəcə Fabrik şirkətinin antişiplə sınağından keçirdəcəm. Antişipi qururam, 60 saniyə gözləyin deyirlər. 60 saniyədən artıq lazım deyil. Antişipi tökürəm və gördüyünüz kimi tökər-tökməz baxın, belə bir şəkildə artıq əritməyə başladı. Görürsüz? Artıq nə qızdırmamışam, baxın belə göstərə bilərəm. Qızdırmamışam. Heç bir buz kimidir sadəcə çöldə olduğu üçün. Qızdırmamışam, etməmişəm. Sadəcə mən bunları pis gördürəm və bu məhsulun nə dərəcədə güclü bir məhsul olduğunu sizə göstərmək istəyirəm. Səpəcəm, gözləyəcəm. Hesabına da tökürüm özünə və qapağına. Və xanımlar, mən sadəcə burada belə göstərəm onu görünsün. Və burada əriyənləri gördükdə həqiqətən də şokdayım. Sadəcə şokdayam. Sizə belə göstərim. Və həqiqətən də qızlar, heç eləmirəm, sürtmürəm. Baba, sadəcə əlimlə belə eləyirəm. Yağ gördünüz vəziyyəti. Və əlimlə bu qaydada çəkirəm. Və nəticə baxın ki, öz-özünə sürtmədən, heç bir cızıq buraxmadan sadəcə təmizləyir. Heç bir cızıq buraxmadan. Bunu indi qurdum, təzə qurdum. Yəni həqiqətən də şokdayım. Yəni bir məhsul bu qədər mi gözəl olar? Son nəticəni indi hal-hazırda sizinlə bölüşəcəm. Bax, burada yanıqlar görürsüz. Sadəcə bu belə silirəm və nəticə həqiqətən də şokdur. Və qızlar, bu da nəticə oldu tərtəmiz gül kimi. Orada gördüyünüz artıq onun özünə düşən ləkələrdir ki, onlar çıxmır, qara ləkələr və digərləri isə tərtəmiz oldu. Yağ yağına. İndiki vəziyyəti görürsüz və qapağı tərtəmiz gül kimi. Yəni bu məhsul bir nömrəli məhsuldur. Deyərdim ki, alan həqiqətən də bu məhsulumuzdan razı qalacaq. Fabrik şirkətinin antijipi həqiqətən də yağı dərindən təmizləyir.